Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mayın 21-dən 24-dək Fransanın dəniz aşırı ərazisi olan Yeni Kaledoniyada bütün dövlət və özəl orta məktəb və kollecilərdə dərslərə fasilə veriləcək. Bu barədə yerli hökumət açıqlama yayıb. Qeyd olunub ki, sözü gedən tədbir ölkəyə şamil edilir. Fransa ilə Yeni Kaledoniya muxtar bölgəsi arasında böhran böyüyür. Etirazlarla sarsılan adada fövqəladə vəziyyət elan edilib və ən azı 5 nəfər həyatını itirib. Fransa Azərbaycanın ən azı 5 nəfərin öldüyü zorakı etirazları qızışdırdığını iddia edib. Yeni Kaledoniyada bir müddətdir davam edən etirazlarda ən azı 4 nəfər həyatını itirib. Fövqəladə vəziyyətin elan edildiyi adada fəallar əllərində Azərbaycan bayraqları ilə etirazlarını davam etdirirlər. Fransa isə adada etirazları Azərbaycanın yaratdığını iddia edir. Azərbaycan adadakı etirazlara görə məsuliyyəti öz üzərinə götürmür və Fransanın iddialarını rədd edir.